peş koşa. Böyle gördük. Asfaltlar, evler, hamısı. Villalar dikilip, idaralar dikilip, camlar dişti, restoranlar, kafeler açılıp. Mammadyarov küçəsiydi. İndi olub İlyas Afandiyev küçəsi. Orada balaca evlər vardı. Hürmətli yoldaşların da ben bilmərəm kimdi, hansı məmur tərəfindən. Gəldi orada 4 mərtəbəli, 3 mərtəbəli meymaxana titirib. Abidani sökmək olmaz. Qızım, onu bilir. Hamısı bilməlidir.